WhatsApp-a bax, bir də mənə hə yoxdur. Asaya beynimə bir şey verib. Çox sağ olun. Qulağımı neçə yerətdirmişsən. Qızlar, mavi aksesuarda belə kombi şəklində, düzdür. Sırğa falan özlərindəndir də, deşimi falan. Amma tam arxayın şəkildə bilirsən ki, rahatdır da, sterilize olunmuş yerdir. Mikrop zad olmayacaq. Prosto ki, ciddi qulluq eləməlisiniz. Onun üçün orada mavi aksesuarda elətdirdim. Prosto mən qiymət deyə bilmərəm də. İndi onlar baxma, mənə biraz aşağı yuxarı söhbət elədilər. Yox, qızıl deyil, ürəyim. Çox sağ olun. Böyük, nə böyük? Yox. Hədə dedim də sənə, bəs dedim. Neyinirsən? Yox. 26'dır da. Bax, sən nöşün baxmadın ki ona. Ağrıyır, böyle biraz təbii ki ağrıyır. Ürəyim 5 dənə deşiyi birdən deşidib, üstəlik də qığırdaqdır. Baxdım da, doğrudan yox da. Səndə yoxdur, ona görə deyirsən. Neyinirəm ki? Olsaydı sən də tərifləmişdin. Sər rəfiqəm alıb onu. Prosto atdım sərki, bax gör səndə də varsa ondan. Yoxdur səndə, deyirəm də. Yoxdur ki tərifli. Yoxdur ki pisdədin də, taparam amma, yox. Yəni o səndə olsun, xeyirli olsun, amin. Hələ özünün aldığıdır. Davinis'la gördüm, belə payla atmışdım. Pisdəmədim. Prosto dedim, böyük nə dəxli var, nə edirəm ki? Eşşəkdən düşüb, eşşəyə minəsi alım yoxdur ki. Kipri 3'deydi, bəli. Yox, ledlə yığılmıyıb, kleylə yığılıb. Ledlə mən vaxtım çox dedi ona. 50 var. Üst kosmetoloqum ümumilikdə və estetikdə Gülsüm Əliyevadır. Dodağıma axırıncı dəfə dişimdən öncə əridən həkim var idi, o düzəltdi. Doktor Kəsirə. Burun əməliyyatımı kim eləyib? Natiq Qarayev. Qaşını bəs. Qaşımda heç bir prosedur yoxdur. Bir neçə illər öncə həmişə də vurğulamışam, permanent eləmişəm. Rəng. Ondan sonra 3-4 etap sildirmişəm, öz qaşımdır. Bəli. Pisləri oxuma, cavab da verməm, baş üstə. Kiprimi kim yığıb? Aytən. Hər şeyi soruşdunuz. Hə, niyə soruşmuram? Bədən şəkilləndirməmi Elçin Zodan, sinə əməliyyatımı Sevinç Heydərova, burun əməliyyatımı Natiq Qarayev, kosmetoloqum və estetik Gülsüm Əliyeva, manikürümü, pedikürümü Keraya əmanət edirəm, kiprik qaynağım Aytən, saçımın qaynağı, rənglənməsi Əsmər Beauty, bəli. Hamısını, niyə demirəm ki, ürəyim, niyə gizlətməliyəm ki, şükür Allah. Pirsinglərim mavim aksesuarda olunur. Boynumdakı pirsingimi Afrodita Beauty'də Nurani xanıma elətdirmişəm. Bəli. Makyajım özümə məxsusdur. İstifadə elədiyim məhsulların bir çoxu Koreya məhsuludur. Bəli. Bir çoxu yerli məhsuldur. Kropumu məsələn almışam 23 manata. Gecəliyimdə şortiklə oturmuşam, qısadım. Onu da almışam Farshopdan. Boynumdakı qızıldı, ad günümdə hədiyyə ediblər. Sırğam qızıldı, özüm almışam. Qolbağımı qızıl mağazası hədiyyə göndərib. Sonra cıdının üzüydü, özümündür. Başqa? İçdiyim koladı istəçən qızımdan oğluma yeni ildə almışdım. Telefonum 17 Pro Max-dır. Kreditlə almışam, ayda 300 manat pul verirəm. İnternetimizə ayda 25 manat pul verirəm. Qoyulan ışığı 120 manata almışam. Bəli. İçdiyim konfet 7 dat çərəz evindən mənim üçün çərəz hədiyyə gəlmişdi asarti olaraq. Onun içindən çıxdı, çayla belə yedim. İçdiyim çay deyil, kolladı. 1 manat 40 qəpikdir 1 litri. Başqa? Tanali Koreya məhsuluda 35 manat almışam. Məndən əldə edə bilərsiniz. Hələ Azərbaycanda satışda yoxdur. Bir həftəyə olacaq.
Bəli, dişlərim zirkonda, Aynur Dəmirov eləyib. Zirkonun altında implant var, Pərviz doktor eləyib. Xaliq doktoru, üzr istəyirəm. Başqa? Öz rəngim düzdür, həmişə anadan gəlmə qara olub, amma daha qara eləməkdən ötürü Luna Beauty-də Salyarıma gedirəm. Son model ay 9 aparatına. Mən 2 aylıq paket götürmüşəm, 59 dəqiqə. Onu da istəsəm bir ilə gedə bilərəm, istəsəm 3 aya gedə bilərəm. Lazerimi də Luna'ya gedirəm, amma Luna'da gedə bilmədim. Luna'nın rəhbəri orada olmadığına görə getdim Masazırda. Gülnar xanım elədi. Özümün 31 yaşım var, 12 ildə evliyəm, 2 uşağım var, bir qızım, bir oğlum var. Allah sizə də qismət eləsin. 8 il özüm qutab işi ilə məşğul olmuşam. Bəzi səbəblərdən dolayı Bakıya köçəsi oldum. Artıq mağazalarda təqdim eləyirəm geyimləri. Bəli, kimisi üçün modeləm, kimisi üçün qutabçıyam, kimisi üçün təqdimatçıyam, bəli. 95 təvəllüdəm, 1995-02-17. Neynəsən də olmayacaq, cadu eləyə bilmərsən. Adım Nərmindir, başqa adım var, onu da deyim sənə. Sonra bacı qurban. Şəkilimlə zadımla eləyə bilərsən, o da mənə yapışmır. Sonra başıva dönüm. Başqa nə deyə bilərəm? Ailəm var, bəli. 2 ayaq olmayan bir oğlanla ailə qurmuşam, Elnur bəylə. Hal-hazırda öz rayondadır, mənim üçün çöl pul qazanmağa gedib. Çünki məqsədim var ki, Range Rover almalıyam, onun üçün pul yığıram. Xeyr, 95 təvəllüdəm. Özüm maşın sürürəm, bəli, Hyundai Elantra idarə eləyirəm, amma leasingdir, 3 illikdir. 1 il 1 ayını ödəmişəm, 2 ili qalıb, 2 ilə 1 il 11 ay qalıb, inşallah. Allah qismət eləsə 1 il 11 aydan sonra maşın özümün olacaq, istədiyim nömrənin üstünə vuracam. Belə, qızım 1-ci sinifə gedir, oğlumun 5 yaşı var, mamamla yaşayıram, mamamın 63 yaşı sabah olacaq, Allah bütün analara ömür versin. Anam özü ürək xəstəsidir, ürəyində stenti var. Özümüz ailədə 2 qızıq, 2 evladıq, ikimiz də qızıq, bacım və mən. Əslində 4 bacı olmuşuq, ikisi rəhmətə gedib. Allah bütün ölənlərimizi rəhmət eləsin. Belə, başqa nə bilmək, özüm Bakı şəhərində qalıram, evliyəm. Sonra başqa, Allah ətüzü töksün, bəstirində. Azdan eyniyim, verdiyiniz sualların hamısında birlikdə. Taşı sual verməyin qrubu, oturun mənə baxın canlıda. Can, ay bacı, çox deyil ürəyim. Bəli, çox sağ olun. Saç rənginiz nədir? 7-1-dir. Əsmər xanım qoyub mənim saçımın rəngini, türkün məsəli. Və bəli, Sumqayıt şəhəri Mərkəzi Plaza, 3-cü mərtəbə, 304-cü otaq. Əsmər mənim konkret döyünən ürəyimdir. Heç nə, pulu gündə bir dəfə ağzımı göyə açıram, oradan quşlar tökür, türkün məsələ ağzıma. Ay qardaş, ay bacı, neyniyəcəm? Bütün günü söymürsən canlılarda, bütün günü söymürsən videoların altında. Dünənləri Fasonun Mehdiyabad filialı var, məştəqaların 1 ildir çəkirəm. Elə-belə qonaq qismində ora getdim, biraz videolar çəkdim. Biri altına yazıb ki, bu da gəldi Mehdiyabadda çıxdı, mən bir də o Mehdiyabadda yaşamaram, sən ölləsən. Başqa əmrin yox idi. Dədüm Mehdiyabadda alar, babun da behin verər. Maşınım 2014'dür. Maşınımı sürməyiblər. Maşınımı 1 il bundan öncə ad günümə 1 ay qalmış gətizdirmişdim. Hyundai Elantra'dır. Bundan əvvəl Jeep sürmüşəm. Düzdür, köhnə model sürmüşəm. Heç vaxt təzə salafa maşın almamışam. Bilmirəm də özüm nasıl deyil. Hyundai'nin xəstəsiyəm. İndi də bir maşın beynimə girib. Prosta beynimə girsə də yenə dirəşmişəm də. Bilirəm, yenə ziyan eləyəcəm. Çünki ömrümün axırına qədər uje bezdim. Bezdim uje kredit ödəməkdən. Bilirəm ki, o da gedəcəm, çiqat ziyana düşəcəm. Vasif hələ fikrimdə çanqandı, prosta məsləhət də görmürlər. Bir yandan da çox baha gəlir, çıxır. Mən ayda 700 manat ödəyirəm öz maşınıma. Prosta adı var da, Hyundai'dır. Sağ olun, necəsiz? İnşallah Allah hamının arzularına çatdırsın. Xeyr, mən müsafirə heç kimi qoşmuram. Mən özüm izləyicilərlə söhbət eləmək üçün canlı açmışam. Sizlə mən nə söhbət eləyəcəm? Mənim neyimə lazımsınız siz, müsafir məndən istəyənlər? Baxır o bəzən, bəzi hallarda. Hyundai yaxşı maşındır, təbii ki. Xadavoyunda cüzi bir səsi var idi. Apardım üstəyə 180 manat mənə ziyana saldı. Halal xoş olsun. Ona necə deyim sənə, layiqdir. Nə bilim ya, ay bacı, çanqanı biri pisləyir, biri tərifləyir. Nə vaxt ürəyimdən almaq keçir, Elnur götürür mənə pis-pis videolarını atır. Çanqan maşının üstündə gələndə o tutdu, yandı. Çanqan suya girdi, altı xarab oldu. Qoymur. Mən çanqan təzə-təzə gələndə bacı almaq istəmişəm onu.
sən nətər deyim, bir il yarım bundan öncə. Bizim hətta kaydımız var. Elnurla belə dalaşırıq burada, kayd ediblər. Hamı altdan yazıb ki, kişi orada biri yazıb ki, Nərmin düz deyir. Bəziləri yazıb kişi düz deyir. Amma mən istəyirəm də özümün asıl deyil. Oca bezdim sürülmüş maşınalı idarə eləməkdən. Al bacı, peşman olmarsan. Hamı o sözü deyir. Bacı, Allah haqqı, amma həyətimizdə hamı alıb. Məsələn, çox qızlar alıb da burada. Çoxları alıb. Özdə bütün xanımları alıb ha. Yəqin nəsə bilir. Az heç nə bilmir də. Gic-gic videolar götürüb paylaşırlar. Atırlar buna. Qabağına çıxır, götürür, atır mənə. Hə, bəs nə? Yo, almaq istəyir. Prosta elə yox da, indi mənim maşınım leasing daxil, onu almazlar məndən. Çox az pul verirlər. Mən onu 3 illik leasingdən götürmüşəm. 1 il, 1 ayda nə qədər pul ödəmişəm. Amma mənim istədiyim pulu ona vermirlər. O necə istəmirəm. 75'lər gəlib, ondan istəyirəm. Düzdür, kuz da böyüdü. Təşəkkürlər, var olun. Elantra superdir. Məndə də Elantradır. Valla. Məndə makro asfaltdır. Çünki mən boz rəngin xəstəsiyəm, qızılı ilə bozun xəstəsiyəm. Dişim düzəldi, bəli, dişim çoxdan düzəlib, prosta hələ müvəqqəti sementdədir. Luna salon hardadır? Yasamalla inşaatçıların düz kəsişməsində böyük bravo ilə üzbəyiz. Luna Beauty. Çanqangi, yo, istəmirəm onu, Q0'dır, Q7'dir, bunları heç sevmirəm. Piercingə dərman vurursan, xeyr, bugündən qulluq başlayacağım. Ən yaxşısı Volqadır. Aferin. Bəli, bəli. Ev satışına baxırsınız, bəli. Kitay al. Qoymur bazı kitay almağa, evdəki qoymur. Məndə ağrıyır piercing. Niyə, papatya? Yatmışsan, zədələmişsən ona görə. Dostum uniteni sürür, unitedir də, unite deyilir, yoxsa uniteni sürür dostum. Artıq 3 ildir. Vallahi çox da razıdır, inan Allaha. Yox, mən ağ maşın sevmirəm. Konkret olaraq. Məndə ya qara olmalıdır, ya da boz. Mən ağ maşında özümü qəribə hiss edirəm. Amma mən də mamam istəmir də. Mən gedib tünd maşın alanda mənim mamam deyir ki, sən nə vaxt ağ maşın sürəcəksən? İndi ona söz vermişəm ki, alsam qismət olsa ağ alacam. Nə dərmanı vurursan? Buna levamikol vururam, şişkinliyi. Bir də sən şey də vura bilərsən, tetraskilin. Antibiotikdir də bilirsən tərkibində. Bir də yuyuram. Perkisinə yumaya yaranı açır. Qara xoşlayırsan, yox boz. Bütün maşınlarım deyəndə ki, biraz pis çıxar, kayd edirlər, sonra altından git yazırlar. 3-cü maşınımdır bu mənim. Biri qara olub, ikisi boz olub. Siz sağ olun. Qızlar, kollanı kökəlməkdən ötürü içirəm. Vallahi, çəki almaqdan ötürü içirəm. Deyirlər, qazlı su çəki artırır, şişirdir adamı. Teşekkürlər, sağ olun. Necəsiz? Kökəldir kola deyilənə görə. Qara Mercedes yaraşar sənə. Hə, sağ ol. Çox sağ ol. Doğrudan, hə, ziyandır. Boş ver. Mən də içirəm, kökəlim. Luna'da nə inirlər? Luna'da lazerlə salyarım. Ben de vereceğim. Ben kaldım. Teşekkürler. Müzik yemek. Kökəlmək üçün xəmir yeməkləri. Gündə bir dəfə yemək yeyəm. Ümumiyyətlə səhər yeməkləri yemirəm. Bilirsiniz də, insan da səhər yemədisə aparat tulla getsin də o adamı. Səhər bilirsiniz ki, səhər yeməyi mütləq yeyilməlidir. Bəli, təbii ki, orada lazer mükəmməldir. Sonra arıqlaya bilməyək. Qızlar, siz nə bildiniz ki, mən 100 kilo olmaq istəyirəm. Mən 53 kiloyum, 60 kilo olmaq istəyirəm. 7 kilo çəki almışdım, mən 58 kiloydum, arıqladım. Lazerin nömrəsini paylaşmıram, ürəyim. Səhifədə paylaşmışam. Videoları axtar, oduncu Saroçkada, Salyarumun qabağında. Luna, Salyarum yaz. Xəmir yeməklər, yox, yeyə bilmirəm. Ümumiyyətlə iştahım yoxdur. Bəlkə də problemim var, bəlkə də stres, depressiyadayam, onun üçün yeyə bilmirəm.
Şurada dəsti qızıldı. Çox sağ olun. Salam. Bəs çox sağ olun. Necəsiz? Ay qızlar, yazı o qədər çox surətli keçir, oxuya bilmirəm. Uşaqlarınız keysəriyyə ilə doğulub, bəli, ikisi də. Saçınızın rəngi neçə nömrədir? 7. Çox sağ olun. Şirniyyat yeyirəm, xəstəsiyəm. Gecədən bura azdan yarı tortun yemişəm. Yeyirəm. Çox sağ olun. Xaricə gedəcəksiniz? Yox. Ola bilər, gəzmək üçün gedə biləm. Bilirsiniz ki, mən Trevor şirkətində işləyirəm. Belə makyaj çox gözəl yaraşır. Təşəkkürlər, sağ olun. Ölməsəm səsiz. Nə vaxt yazdınız ürəyim mənə? Yox, ürəyim yaxşıdır hər şey. Narahat olma, gözəlim. Boyunuz neçədir? Boyum 1.70, çəkim 53-dür. Dodaq boyanız nədir? Miss Dice 765, Elzala Şeşdən Glossdur. Təşəkkürlər, sağ olun. Dişi düzəltdirməyəndə dodağı əritmişdim dişə qədər. Çünki 4 dənə implant əkdirmişdim ona görə. Xan kəndinə gedirsiniz əlbəttə. 2 həftə bundan qabaq 4 gün oradaydım. Qarabağ, Xan kəndi, Laçın, Şuşa, Əskəran, Xocalı, Ağdam. Xeyr, getmirəm. Köçəlmək üçün bal, banan, cici bebə hər axşam. Ramo, eləyə bilmirəm, belə üzr istəyirəm, bağışlayın da qusmaq istəyirəm, eləyə bilmirəm. Olmur, alınmır. Çox sağ olun. Yo, konkret olaraq belə elə bir ki, ürəyimi vurur. Bilmirəm də, öcümək. Eləyə bilmədim. Mən o qədər gözəl diyetoloqlarım var. Oy, mən o qədər gözəl, hörmətli, dəyərli, savadlı. Onlar mənə hər gün deyirlər, amma eləyə bilmirəm. Az bir dəfə kokteyl düzəltdim, evdə 30 dəqiqə buladım. İmplant ağrılıdır, xeyr. Dodaq boyam Elzala Şeş. Mən də sizi çox sevirəm, təşəkkür edirəm. Xeyr, incitmir. Mən keçmişəm, mən oktyabr ayından dişimlə çox böyük mübarizə aparıram. Qızlar, hər həftə sonu bizdə Saf Travel'da ölkə daxili və xarici turların təşkili olur yüksək səviyyədə. Lalələr bağıdır, bu gün sabah lavanda bağı açılır. Biz onların hər birinə, adamın birini 29 manatdan aparırıq, gətiririk səhər yeməyi daxil. Gözümün içinə nə vurmuşam, heç nə ürəyim. Salam, saç rəngim nədir? Saç rəngim 700. Əlavə də içinə özüm maraq üçün bir başqa rəng qatdırmışam. Əslində bu 700-ın rəngi deyil. Əsmər xanımda elətdirmişəm. Mən açıq rəngdə çox qala bilmirəm də. Rəngim tündü deyə. Həmişə tündlərdə özümü belə bütöv sayıram. Müvəqqətidir dişim. Müvəqqəti deyil, ürəyim tam sementləməmişəm də, sol sementlənib, sağ yox. Özüm. Bir işim olacaq dişimlə bağlı ona görə. Yox, ürəyim, mən 6 ildir bir həkimim var, Aynur Dəmirova. Mən dünyanın o başında da olum, mənim dişim ağrıdırsa, mən ağrı kəsici ilə özümü sakitləşdirirəm. Bakıya gəlib Aynurda çəkdirməliyəm. Mən dişimlə bağlı bütün problemləri, istər ailəmin, istər özümün Aynura həvalə eləmişəm. Şuşaya bir nəfər üçün 55 manatdır, gedib gəlmək. 149, bir nəfər üçün gedib gəlmək 55, bir gecə, 2 gün, o Bulud oteldə, Xan kəndidə, terasda oteldə 149 manat. Qaşma harda düzə, heç yerdə, özümündür qaş. Sərsər daradım da görmədiniz. Bəs implant nədir ürəyim? Hədə implant əkdirmişəm, 4 dənə. İmplantı bəli, Aynur Dəmirova da artıq implant əkiminə başlayacaq. Mən amma xaliq doktora eləmişəm. Bəli, 6 ildə eyni həkimi elətdirirəm. Çipidimi kimi elətdirmişəm Aytənə, Nərmanovda, Keran yanında. Sağ olun. Xeyr, üst dişim 6 il bundan öncə olunub. Alt dişim 1 aydır taxılıb, amma heç bir fərqi yoxdur.
Diş həkiminin özü belə şoka düşdü. Dişimi taxan bu işi görən var, dişləri düzəldirlər, hansı ki texniklər. Saç ustanız da, təbii ki, mənim saç ustam mükəmməldir. Üzümü harda yığıblar? Vemer estetik. Qızlar, bu boyda əməliyyatlar sizə olsa bəlkə sizdə mən qədər effekt verməz. İnsanın gərək özündə də nəsə olsun, qabında da nəsə olsun. Bildiniz nə demək istədim? Yaxşı, sən necəsən? Ətimiz yoxdur, hə, mama evdə? Sümüklü ətimiz yoxdur? Var. Hə. Az deyərdin yoxdur da. Sağ ol, sən necəsən? Yanırlar. Ay, boş ver bacı, sən onları boş ver. Burada adam çoxdur, insan azdır. Sən onları cavabla, sən onlarla söhbət elə, insanları qınama. Bilirsən niyə? Çünki sən yerində olmaq istəyənlər var, sən yerində olmamaq istəyənlər var, sən sevənlər var, sən sevməyənlər var. Sən öz bildiyin kimi həyatını yaşa. Sən özünü tanıyırsansa, sənə kənardakının heç bir fikri maraqlı deyil. Bilirsən, çünki sən məcbursan, oturmuşsansa bunun qabağında canlının, sən məcbursan, hər şeyə dözüb oturmalısan. O orada səni söyür. Onu heç kim eşitmir, görür. Amma mən onun söyüşünü ona söyüş şəklində geri qaytarsam, mən burada bir çox kütləyə hörmətsizlik eləmiş oluram. Onun üçün nə edirsən, görməzdən gəl. Bəli, bizim Vemer estetik Gəncədə də var. Amma mən Gəncəyə getmirəm. Çünki gənclikdə var. Təşəkkürlər, var olun. Heç nəyin qiymətini sizə deyə bilməyəcəm, üzrlü sayın. Prosto mən həkimlərin adını dedim, qutardı, getdi. Boyum 1.70, sağınız, necəsiz? Yaxşı. Qızlar, 2100 nəfərsiz ekran tıklamırsınız. Mən dəliyəm, onda sizin suallarınızı cavablayım. Mən maraqla baxıram sizə. Əslində qurban olaram mən. Təşəkkür edirəm. Təşəkkür edirəm, qızlar. Mən tıklayıram. Çox sağ ol. Bu yağışlı havada adam ancaq istəyir ki, yağışlı havada gəlsin. Amma bizim bəxtimizə bayquş kimi tək gəzməkdir. Yəni ömür boyu biz tək gəzdik, bayquş kimi. Qurana and olsun. Deyəm ki, Allah bütün o qüsurlulara ömür versin, Allah can sağlığı versin. Kimə? Deyəm evin, bir dəqiqə gözlə. Deyəm evin yoxdur, maşının yoxdur, işin yoxdur, ağılsızsan, avarasan, nə bilim bir qüsurun var, heç bir şeyin yoxdur. Saydıqlarımın hər şansından səndə var. Yoxdur. Evin var, özünə şükür, maşının var, işin var, ağlın var, gücün var. Bir dənə amma gəl, ömür boyu qızdan gileylənirsən. Ayda, buna da bağlıdır ya. Bütün hər şey qapı. Mən şey eləyərəm də gileylənərəm də. Evdə oturmuşsan, qurbanım Allaha. Yoldaşın, Allah onun canını sağ eləsin. Yemək qoyanda qoyursan qabağına bir nəsə yeməyə. Mən yemək adı çəkəndə mənə söylə. Dilə get, evlən arvadım pişirsin. Bax, indi bildim çatışmayan şeyim nədir mənim. Adam nə qədər corabın birin sarı, birin qara giyinər, nə qədər baykan tərs giyinər çıxar evdən. Niyə geyinirsən? Ağlın başında deyil. Corabın rəngləri niyə dəyişdi, qarışdırır? Yuxulu olursan deyirsən səhv giyindir. Neydi sana manıyor? 4 ildir rahat tanıyıram, 4 ildir qızdan gileylənir. Qurana and olsun, bununla eyni tanıdığım insanların hamısı evləndi, uşaqları da oldu. Bu gün sabah qız köçürdülər. Bu hələ hə. Hələ aşağı yuxarı ağzını arıb gəzir ha. Tələsməyin, tapıb birini evlənəcəm. Nə olur olsun, əyri burun olsun, nə olur. Bir an toy eləyim ki, təmtərah böyle 40 gün 40 gecə. Taxla bizə nə, tapdın tapmadın özün bilərsən. Sən Allah bir dənə gileylənmə, başımızı xarab eləmə, nə inirsən elə. Nə şey hava var, enerjimiz. Nəzəm çıxmamısan arasa? Çıxa bilmərəm, yorxam. Mən də bilirsən, də balacadı məndə. Kadərim, səni öyləyirsən. Çıxa bilmərəm, bizdə su basıb bir körpü var. O körpü bizim yolda. Burada su basıb
Allah'ın mutlu olsun qabağındadır ya. Dinləmək. Sağ ol. Ne yemeğe gelmişsen? Buyurun hələ nə satıram. Bütün molu gəzi qalmışam Allah haqqı sağlam. KFC de, adı iğrenmişəm, adam ne kadar yer. Yox, sulu nəsə istəmə sulu. Hə, mən də inansan elə beynimə girir belə. Çünki yuxarıda lans var, lans. Tek şıvalana halviya. Lans istəyirəm. Nə? Şıvalana halviya git, oran sulu yeməkləri o qədər tatlıdır. O qiymətləri də yaxşı deyirlər. Mərci neçədir orada? Orxan, bağışda nə olar? Bir dənə mərciyin qiymətini soruşmamışam. Oturmuşuq qızlarla atışıb vermişik. Bana, molda bütün dükkanlar bağlı. Atsı Orxan. Necə qaratsın? Nərmin, bahalı yeməklə yesin də Allah ondan sən bu yesin. Mən də gəlmişəm bu birində. Eləyirəm, yaxşı eləyirəm. Qarnıma yemək yeməyib kümə yedizdirəcəm. Dəli deyil. Aman bebi. Bebi, suqlardan heç nə yoxdur. Qurbağa supu iç. İçində belə qurbağanın pudları olur. Bax, Suqlardan heç nə yoxdur. Nə var? Mərci akroşka, mərci ver. Lans yiyəcəm ha. ay Orxan, ora bilsən nədir? Orada ümumi yeyirsən, biletlə pul ödəyirsən. Hə, yox, elə bildim ora. Bu soğansız hansıdır bunlar? Bunlar? Qədərim, sən öləsən. Yaxşı, nə olar? Sarhoş geldi. Kaç gün abi? Verirdim de. Orxan, sən soğan yemirsən? Bir tane et koydum. İki tane. Bir de qiymət fərqi olur onda. Çetler aldım. Yox, bir ət bəs deyil, deyirəm iki ət. Ay Orxan, sən soğan yemirsən? Yox, heç sonra yeməmiş. Soğan nədir? Məsələn, Nəzərləmirəm, burada biri yazdı ki, soğan yemir Orxan. yox, mən soğan mən Mən istəyirəm. Orxanı 4 ildir tanıyacam, bilmirdim soğan yemir. Soğandır, sarımsaqlı belə şeylərdən uzaq. Sən yeyirsən be ya? Hə? Götürüb salatın içində falan yeyirəm. Ha. Yeyirəm. Soğanda qovuranda. Adam var ya doğanla yeyir. Xart. Elə bir alma yeri xart. Mənim yanımda 2 dəqiqə diyansa var ha. Elə orada mən infak vurar da yani Allah'ım olsun. 2 dəqiqə. Hələ bir də görsən özündən asıl olma gərir. Onda elə bir ki mən infak da yani bildiğin. Yazıb ki, Orxan Müjgan'ı alsın, Müjgan da təkcəsin Orxanda. Kim alır? Müjganı. Salam Meryem. Unut geçsin, Ne bir olsa ver. Yine sipariş verir. Senden uzak olsun, düşmanlarına geçsin. Gül kimi hava var ya Kur'an hamd olsun. Gül kimi hava var. Soyuqdur Orxan hava. Yok Kolkusa'da yani ne bileyim ben cimşim Kolkusa'da. Qəşəng hava var ama sağlam. Eleanor heç nə Molda, Nizam Molda. Qəşəng hava var ama ne olsun gerçek baykuş kimi. Ay Allah, yenə deyinir. Ay Allah, yenə deyinir. Mən bunun kimi adam yer üzündə görmədim də. Yenə deyinir, ilahi, yenə deyinir. Sən evdə qalasan Orxan, heç nə demirəm. Bax, səni noxud kimi çürüyəsən. Çürümüşəm bu ya, ucu çürümüşəm. Sağ yer yoxdur, Allah, ucu çürümə gedir. Ucu çürüdüm ben, bitardım. Heç kimdə, 36 yaşdan sonra kimdir mənə gəlir? Ayrı alışım. Orxan. Ha, da ebiyor ben apararam. Ha, padnosu da oradan götür. Padnosu apardım koydum oraya. Nə şaparırsan? Otur orada ye də nə? Yok stolda oturan da burada. Ha, elə bilim gelirsən iş yerimə. Ay yok padnosla iş yemiyetin ola.
Nermin sana niye ihlal geldi? Nə bilim. Nermin ekranı tıklayın uşaqlar. Nermin ekranı tıklayın. Bu ihlalı geçsin. Qoy bir də gözdə açım ayırdan bağlayım. Yaxşı.